Salam, hər vaxtınız xeyirli olsun. Əziz və dəyərli kanalımızın izləyiciləri, bu gün sizə Qurtuluş 93 yaşayış kompleksində parka baxan binada gözəl bir mənzili təqdim edirəm. Dəyərli kanalımızın izləyiciləri, 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, 73 kvadrat metr ümumi yaşayış sahəsidir. Qanunu 2 otağlı, təmirli mənzildir. Bura mənzilimizin giriş hissəsidir. Baxın, belə bir girişi var. Ev əşyasız 60.000 manatla satışa çıxarılıb. Baxın, belə bir giriş hissəsi var. Əşyalı şəkildə 62.000 manata. Yəni əşyalardan nə qalır evdə? Elektrik avadanlığı götürüləcək, bir də uşaq mebeli götürüləcək. Geri qalan bütün əşyalar 62.000 manatın içərisində satılır. Burada göründüyü kimi evimizin belə bir hamam otağı duş kabinası var, tam təchizatlı, şəxsi təmir olunmuş evdir. Qurtuluş 93-də parka baxan binada yerləşir. Yaşayış üçün vacib olan bütün şəraiti var. Burada yerləşir evimizin mətbəxi, belə bir mətbəx mebeli yığılıb. Burada deməli mətbəx mebeli qalacaq, elektrik qavanadlığı götürüləcək və bir də bu uşaq stolu götürüləcək. İstilik mərkəzi qazanxana hesabına da su, işıq daimidir. İnterneti var. Və burada yerləşir evimizin qonaq otağı. Baxın belə bir qonaq otağıdır. Qonaq otağında da televizor gətiriləcək. Televizordan başqa bütün əşyalar qalır. 62 minin içində, 60 mində, yəni bütün əşyalar gətiriləcək. Baxın belə bir təmir olunmuş, gözəl, şəxsi təmirli evdir. Və belə bir yataq otağı da vardır ki, geniş yataq otağı var. Və burada isə evimizin geniş Baxın, belə bir yataq otağı yerləşir. Yataq otağında da e, uşaq mebeli götürüləcək. Yəni uşağa aid bütün mebellər götürüləcək. Daha ətraflı məlumat üçün zəng vurub məlumat ala bilərsiniz. Əmlak sahibindən satılır. Birbaşa əmlak sahibi ilə danışılacaq qiymət. Ətraflı və doğru məlumat üçün zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı unutmayın.